Öten gün Aksafar Ayın İcra Hakimiyyətinin başçısı Seymur Orucu ve tanınmış aparıcı Alide Mustafa İvan toyu baş tutup. Doğru Haber Magazin haber verir ki, Bakı'da restoranlardan birinde geçirilen toyda Alide Mustafa İvan həmkarları sosyal şebekelerde fotolar paylaşıb. Maraqlıdır ki, qonaqlar yalnız öz şekillerini paylaşıblar. Elde ettiğimiz məlumata göre cütlük qonaqlara onların şekillerini yaymağı qadağan edib. Məlumat üçün qeyd edək ki, Seymur Orucov İqtisad Universitetinin sabiq rektoru, keçmiş deputat Şəmsəddin Hacıyevin kızı Çeşmə Hacıyeva ile aileli olub. Onlar bir müddət əvvəl rəsmi şəkildə boşanıblar və 4 övladları var. Alidə Mustafayeva isə fəaliyyətinə ATV telekanalında başlayıb. O daha sonra Aynes TV və ITV'də çalışıb. Hazırda Azərbaycan Dövlət Televiziyasında aparıcıdır. Eyni zamanda Aztelekom MMC və Bak Telekom MMC'nin mətbuat katibi vəzifəsində işləyir.